Abşeron rayon Məhəmmədi qəsəbəsində 2,2 sot torpaq sahəsində kubcalı, balkonlu, 4 otaqlı, tam təmirli həyət evi. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. 2,2 sotda inşa olunub, 4 otaqdır. Qarşısında eyvanı da var. Sağ tərəfdən evin arxa hissəsinə, sol tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Bütün ev kamera sistemi ilə təchiz olunub, həm evin, həm torpağın kubcası var. Yerləşmə yeri də qeyd etdiyim kimi Məhəmmədi qəsəbəsidir. Tam təmirli 4 otaqlı həyət evidir. Dəhliz hissəsi, döşəməsi istipoldur. Sağda eyvana keçidi olan mətbəx və yataq otaqları. Hamam və sanitar qovşağı aksesuarlar da quraşdırılıb, yeri də istipoldur. Üçüncü otaq. Girişdə sol tərəfdə isə qonaq otağı. Qiymət 97 min manat, sənəd kupça, yerləşmə yeri Məhəmmədi qəsəbəsi. Əlaqə nömrəmiz də səhifədə qeyd olunubdur. Real alıcılar üçün də endirim olunacaqdır. 97 min manat.